Әтәнен ағасында біз әміші дағылды. Вәтән бізім үшін дейіл, біз вәтән үшін дағылды. O kiçik qəlbinə böyük vətən sevgisi sığdırıb. Öyrəndiyi şeir və mahnılarla hər gün biraz daha artır. Torpağına, dövlətinə bağlılığı. Ən böyük arzusu böyüyüb vətəninin keşiyində dayanmaqdır. Öyrəndə mən istəyəm əsgəy olmaq. Bugün vətənpərvər ruhda tərbiyə alan neçə-neçə bəhlullar var. Övladına dövləti, bayrağı, milli mənəvi dəyərləri sevməyi öyrədən valideynlərin sayəsində. Bu mövzuda musiqilər dinləyirik, bu mövzuda filmlərə baxırıq. Uşaqlara vətən haqqında hətta bir çox oyunlar var ki, onlar oyun oynayırıq. Belə deyim, vətən haqqında nağıllar söyləyirəm. Harada olsa, harada görsə bayrağımızı, yəni böyük bir fərəhlə, böyük bir qürurla mənə göstərirlər. Həmişə işarə edirlər ki, mumu bizim bayrağımız buradadır. Əskər görəndə çox sevinirlər. Hətta oğlum həmişə ifadə edir özünü ki, mən də əskər olmaq istəyirəm. Ona görə əskər geyiminə çox böyük bir marağı var. Psixoloqlar uşaqlara vətənpərvərlik ruhunu hələ kiçik yaşlarından aşılanmasını tövsiyə edirlər. Balacaların özün dərk prosesinin formalaşması 3 yaşdan etibarən başlayır. Burada həm də ailə faktoru önəmlidir. Çünki bizim uşaqların doğulub boya başa çatdığı, yəni fərd olaraq doğulduğu və şəxsiyyətə çevrilməyə başladığı proses məhz ailədə baş verir. İlk növbədə bu obrazlı şəkildə olmalıdır. Yəni uşaqlara müxtəlif şəkillər vasitəsilə vətənə aid olan mövzularda danışaraq, ünsiyyət quraraq, müzakirə təşkil edərək valideynlər bu prosesi həyata keçirməyə başlamalıdır. Bəli, Qarabağımızdır. Ermənilər işğal edirdi. Bəzən uşaqlar müxtəlif döyüş səhnələri olan filmlərə baxır, oyuncaq silahlara maraq göstərirlər. Bu da əks halda balacalarda yanlış təsəvvür formalaşdıra bilər. Bu uşaqlarda nəinki vətənpərvərlik ruhu aşılanmır. Əksinə, uşaqlarda aqressiya, şiddət kimi çox mənfi psixoloji anlar yaşadır. Uşaqlar bəzən tank, top və hərbiyə aid oyuncaqlar alarkən belə uşaqlarda bunun düzgün obrazlı şəkildə düzgün izah olunmalıdır. Yəni, bunun nə üçün olduğunu, yəni bir insanlara əslində şiddət vermək üçün deyil də, bir gəl insanlara qarşı, agresiv olan insanlara qarşı, hər bir zamanda belə deyək də, özünü müdafiə vasitəsi kimi təqdim olunmalıdır. Vətənpərvərlik həm də özünü inkişaf etdirməkdir. Əsas isə ürəyi hər zaman vətən sevgisi ilə döyünən, cəmiyyət üçün yararlı vətəndaş olmaqdır. Gülnaz Hacıyeva, Qurban Hüseynov, Nuray Mustafa, Teleser.